Bəlkə də əziz dostlar bu videodan sonra məni tutacaqlar. Amma deməsəm ürəyim partlayar. Ölkədə vəziyyət acınacaqlıdır. Yüzlərlə, minlərlə ailələr bizə yalvarırlar, ərzaq çatdırılmağını istəyirlər. Harda da o məmurların, o 300 minlik maşını sürən o oğlanları, övladları, bu ölkənin pulun somran o atalarının pulu ilə kef eləyən uşaqlar hardadılar? Niyə səsləri çıxmır? Niyə bu millətə dayaq olmurlar? Onlar bilirsən, təkcə bu millətin pulunu oğramadılar. Bu millətin uşaqlarının sevincini oğradılar. Anaların gecələrini oğurladılar. Uşaqların təbəssümünü oğurladılar. Hər şeyi oğurladılar. Niyə dəstək olmursunuz o 300 minlik maşın sürənlər? O, nə bilim, baldırıstın katibə saxlayan gədələr? Ayrı vaxtı kişilikdən dən vurursunuz. Niyə indi kömək olmursunuz? Niyə? Və əlavə bir şey də demək istəyirəm dostlar. Biraz sözüm uzun olacaq. Vaynerlər başlayıblar insanlardan kömək istəməyə ki, güyə dəstək olurlar. Müğənnilər başlayıblar, kart hesab nömrəsi paylaşırlar. İnsanlara deyirlər, bizə pul göndərin, ərzaq alaq çatdıraq. Göndərdiyiniz pulun hesabatını sorun. Vaynerindən də sorun, müğənnidən də sorun, idmançıdan da sorun, bizdən də sorun. Deyin ki, qardaş, 5 manat göndərmişik sizə. Nənədiniz o pulu? Kimə çatdırdınız o ərzağı? Hamısını soruşun. Hərənin bir yolu var. Müğənni dünənə qədər 10 minə toya gedirdi, heç xalqa rəhm eləmirdi. İndi hesab kartı paylaşır müğənnilər, dostlar gəlin ailələrə kömək eləyək. Haradaydınız dünənə qədər? Bu bizim yolumuzdur. Bizim yolumuza girmək istəyirsinizsə, kişi kimi girin. Yola əvvəldən girmək lazımdır. Biz gəlib sizin işinizə girmədik. Bəs siz niyə bizim işimizə girirsiniz? Niyə? Dostlar, xahiş edirəm. Kimə pul köçürürsünüzsə, içi biz qarışıb. Hesabatın sorun. Bu sizin haqqınızdır. Çünki siz balanızın boğazından kəsib bizə yardım edirsiniz. Hesabatı sorun. Məndən bu qədər.